Beynəlxalq Muzeylər Günü Beynəlxalq Muzeylər Şurasının təşəbbüsü ilə 1977-ci ildən etibarən 18 may tarixində qeyd edilir. Bu bayram bir qayda olaraq xalqlar arasında mədəni mübadilə və əməkdaşlığın inkişafına kömək şüarı ilə keçirilir. Muzeylər mənəvi dəyərləri toplayan, qoruyan və təbliğ edən müəssisələrdir. Respublika muzeylərində bu baxımdan çox böyük işlər aparılır. Həmin gün bütün muzeylərdə bu peşə bayramı qeyd edilir. Böyük Azərbaycan şairi və mütəfəkkiri, romantizm ədəbi cərəyanının banisi Hüseyn Cavidin ev muzeyində muzeyin direktoru Filolog elmləri doktoru, əməkdar mədəniyyət işçisi Gülbəniz Babaxanlı muzeyin bu günü ilə bağlı bizi tanış etdi. Bax, bu daxil olduğumuz iki otaqda Hüseyn Cavid vaxtı ilə yaşamışdır. 17-ci ildən 37-ci ilə qədər bu böyük əsərlərini bu otaqda yazıb yaratmışdı. Ta 37-ci ildə repressiya olunana qədər bu evdə yaşayıb Hüseyn Cavidin ailəsi. Və onu da qeyd edeyim ki, Hüseyn Cavid burada yaşayanda bu binada Darül Müəllimə yerləşirdi. İkinci mərtəbədə Hüseyn Cavid dərs deyirdi Darül Müəllimində. Və o məktəbin, Darül Müəllimin direktoru və bir neçə müəllim Hüseyn Cavid də daxil olmaqla üçüncü mərtəbədə yaşayırdılar. Hüseyn Cavid bu iki otaqda yaşayıb 20-ci ildən 37-ci ilə qədər, yəni 1920-ci ildən 1937-ci ilə qədər, repressiya gününə qədər bu iki otaqda yaşayıb və o böyük əsərlərini Hüseyn Cavid bu otaqda yazıb yaradıb. Və bu gündə o əsərlər bizim xalqımız içərisində sevilir, seçilir və yaşayır. Hüseyn Cavidin ev muzeyinin də missiyası Hüseyn Cavid əsərlərini təbliğ eləmək, tədqiq eləmək, qoruyub saxlamaq və gələcək nəsillərə çatdırmaqdır. Bu məqsədlə muzeydə çox işlər görülür və gördüyünüz kimi 4 zaldan ibarət ekspozisiyamız var. Çox zəngin ekspozisiyadır. Hüseyn Cavidin həyatını və yaradıcılığını mükəmməl şəkildə əks etdirir. Bax, Hüseyn Cavidin ev muzeyi Söhbət Muzeylər Günündən düşdü. Mən onu qeyd edeyim ki, Muzeylər Günü Beynəlxalq Muzeylər Günüdür və Hüseyn Cavidin Ev Muzeyi Beynəlxalq Muzeylər Komitəsinin üzvüdür muzey olaraq. Və o da bizə çox şeylər verir, çünki bizim xarici dildə məqalələrimiz çap olunur orada, muzey haqqında təbii ki, məqalələrimiz çap olunur. Gəldik indi ekspozisiya. Bax, bu gördüyünüz masa Hüseyn Cavidin həqiqətən də istifadə elədiyi masadır. Və bu masanın ətrafında görürsünüz 4 stul var. Hüseyn Cavidin ailəsi 4 şəxsiyyətdən ibarət idi. Şəxsiyyət deyirəm, ailə üzvindən başqa, o ailə üzvlərinin hər biri həqiqətən də böyük şəxsiyyət idilər. Hüseyn Cavidin yeri, masası, stulu, bax bu yuxarı başdakıdır. Qarşı tərəfdə Müşkinaz xanım, evin xanımı oturardı hər zaman. Ərtoğulla Turanda yenə üz-üzə oturardılar. Hüseyn Cavidin sevdiyi övladları idi ki, siz bilirsiniz, övladların da hər biri bugün ədəbiyyatımızda, incəsənətimizdə, muzey işlərində çox məşhur şəxslər kimi yetişiblər və biz onların da irsini bu muzeydə qoruyub saxlayırıq və təbliğ edirik. Gördüyünüz bu masa muzeyin çox dəyərli eksponatlarından biridir. Ona görə yox ki, burada ailə yığışıb, oturub, məclis qurub, çörəyib. Həm də Hüseyn Cavid əsərlərini bu masada, bu masa üzərində yazıb yaradıb. Bax, gördüyünüz bu masa Hüseyn Cavidin əsərlərini repressiyadan qoruyub, əl yazmalarını bizə çatdıran masadır. Necə? Bu masa ailə ilə bərabər Hüseyn Cavidin ailəsi bu otaqdan sürgün olandan sonra, çıxardılandan sonra da masanı məişət əşyası kimi ailədən almayıblar. Təsadüfən bu masanın siyirmələri var, yemək masasının.
çirmələri və Hüseyin Cavid əsərlərini zaman-zaman əlyazmalarını bura qoyub və NKVD nümayəndələri Hüseyin Cavidi həbs eləyəndə bu masadan xəbərləri olmayıb. Evdə olan bütün əlyazmaları müsadirə ediblər, amma bu masanın 3 çirməsində qalan əlyazmalar nüsxələrindən xəbərləri olmayıb və bugün bizdə muzeydə də, arxivdə də saxlanılan Hüseyin Cavid əlyazmalarını məhz bu masa qoruyub bizi saxlayıb. Hüseyin Cavidin müəllimləri Məmmətağı Sidqi. İlk müəllimi Məmmətağı Sidqi olub Naxçıvanda tərbiyə məktəbində təhsil alanda, məktəbi tərbiyədə. Və yuxarıda gördüyünüz müəllim Hüseyin Cavidin həm də böyük qardaşı Şeyx Məhəmməddir. Hüseyin Cavidin böyük qardaşı Şeyx Məhəmməd ədəbiyyat müəllimi idi. Həm də Hüseyin Cavidin öz müəllimi də olub. Və onda yeri gəlmişkən qeyd edeyim ki, Şeyx Məhəmməd Ulu Öndər Heydər Əliyevin də ədəbiyyat müəllimi olub. Bəli, Heydər Əliyev özü bu muzeydə iştirak eləyəndə, açılış mərasimində də onu qeyd edib ki, Şeyx Məhəmməd ədəbiyyatı bizə sevdirdi, Hüseyin Cavidin əsərlərini bizə sevdirdi. Və o bir başqa məsələdir ki, Heydər Əliyev həqiqətən də Cavidin əsərlərini çox sevirdi və onu Şekspirlə, Hüteynlə müqayisə eləyirdi. Ömər Eldarovun əsəridir, Mişkinas xanımın portretidir. Mişkinas xanım bilirsiniz ki, həqiqətən çox gözəl xanım olub və Hüseyin Cavid bir neçə əsərini Mişkinas xanıma, şeirlərini Mişkinas xanıma həsr eləyib və təsadüfi deyil ki, Turan Cavidin məsləhəti ilə Mişkinas xanımın başı üzərində Hüseyin Cavidin mənim tanrım gözəllikdir, sevgidir, şuarı kimi göstərilir. Mişkinas xanımın portretidir. Gördüyünüz bu əsər Oqtay Sadıqzadənin əsəridir. Mişkinas xanım bilirsiniz ki, Cavid ilə evlənəndə oxuma yazması yox idi. Hüseyin Cavid ilə evlənəndən sonra Hüseyin Cavid ona oxuma yazma öyrətdi. Və o qədər mükəmməl öyrəndi ki, Hüseyin Cavidin əsərlərinin ilk oxucusu və fikir söyləyəni oldu. O dərəcədə inkişaf elədi Mişkinas xanım. Və burada da yazılarda da Mişkinas xanımın Hüseyin Cavid əsərləri haqqında olan sözlərindən istifadə olunubdur. Orada ailə şəkilləridir, fotolarıdır. Mən sizə bu gördüyünüz əl işi Mişkinas xanımın əl işidir. Gördüyünüz bu vitrində Hüseyin Cavidin sevimli oğlu Ertuğrul Cavidin kitabxanasından nümunələr öz əksini tapmışdır. O yuxarıda gördüyünüz şəkil isə, foto isə Hüseyin Cavidin böyük qardaşı Şeyx Məhəmmədin oğlu Tahir Rəsizadədir. Tahir Rəsizadə bizim keçmiş başnaziri Artur Rəsizadənin atasıdır. O da çox ailəyə çox yaxın, baxmayaraq ki, qardaş oğluydu, amma bir qardaş kimi, bir Ertuğrul Cavidə, Hüseyin Cavid həbs olunandan sonra bir qardaş kimi yaxın durubdu. Yəni, hər kəs ailədən uzaq düşdüyü bir anda o sahib çıxırdı ailəyə. Uzun illər Milli İlmlər Akademiyasının nəzdində fəaliyyət göstərdiyinə görə Hüseyin Cavidin ev müzeyi bir Cavid şünaslı tədqiqat mərkəzidir. O nöqtəyi nəzərdən Hüseyin Cavidin muzeyinin çox böyük nəşirləri var. Bax, bu gördüyünüz nəşirlər Cavid şünaslıq məqalələr toplusudur. 32 cildi çapdan çıxıb, 32 cild. Bilirsiniz nədir bu? Bu, Hüseyin Cavidin yaradıcılığı və şəxsiyyəti haqqında 1912-ci ildən bugünə qədər çap olunmuş məqalələr dövrü mətbuatda və həm də
3 müxtəlif əlifbada çap olunmuş məqalələri muzey əməkdaşları tərəfindən toplanılıb, transfonoliterasiya olunub, transliterasiya olunub və bugünkü latın qrafikası ilə oxucularımıza təqdim olunur ki, tədqiqatçıların işləməyi üçün artıq heç bir arxiv kitabxanaya ehtiyac yoxdur. Ailəyə məxsus şkafdır. Onun içərisində bugün nümayiş olunan eksponatlar Mişkinaz xanımın əl işidir. Mişkinaz xanım Hüseyin Cavid həbsxanada olarkən əli ilə toxuduğu yun coraplardır. Hüseyin Cavidin geyim əşyalarıdır. Mişkinaz xanıma hədiyə elədiyi üzük və müxtəlif eksponatlar orada nümayiş elətdirilir. Gördüyünüz maşınka, tikiş maşını. Mişkinaz xanımın şəxsən özünün tikiş maşınıdır ki, hansı ki Hüseyin Cavid həbs olunandan sonra Mişkinaz xanım ailəni bu tikiş maşınında tikdiyi tikişlərin satışından əldə elədiyi vəsaitlə ailəni dolandırıb və Hüseyin Cavidin ziyarətinə gedə bilib o pullarla. Bu vitrində gördüyünüz əşyalar da ailəyə məxsus eksponatlardır. Lampadır, o zaman bilirsiniz də işıqlar tez-tez sönərdi və neft lampasıdır. Neft lampasından istifadə olunurdu. Bu vitrində gördüyünüz radio qəbul edici aparatıdır və yuxarıda gördüyünüz Hüseyin Cavidin portretidir və bu əsər Hüseyin Cavidin sağlığında çəkilibdir. Bakı şəhər meri Zivər bəy Əhmədbəyev tərəfindən Hüseyin Cavidə hədiyə olunub. Öz əsəridir Zivər bəyin.